Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Rusiyanın bir sıra Telegram kanalları erməni mənbələrinə istinadən xəbər yayıb ki, Zaporojye vilayətində Rus ordusu ilə Ukrayna silahlı qüvvələrinin istifadəsində Azərbaycan istehsalı olan 82 mm-lik 20M5 mina atanları var. Alp Az bildirir ki, Azərbaycanda bu mina atanların istehsalına təxminən 10 il əvvəl başlanıb. Beynəlxalq sərgilərdə dəfələrlə nümayiş etdirilən 20M5 mina atanları xarici analoglarından daha kiçik ölçüləri və uzaq məsafələrdə hədəfləri vurmaq qabiliyyəti ilə fərqlənir. Optik nişangahı olmayan bir ədəd 20M5 aqreqatının çəkisi 47,5 kg, atəş məsafəsi 5000 metrdən çoxdur, asanlıqla sökülüb yığıla bilir. Cəfərovun fikrincə hətta ola bilər ki, həmin silah-sursat müharibədən xeyli qabaq Ukrayna tərəfindən bizdən alınıb. Bu mina atandı, batalyon və bölük səviyyəsində müəyyən tapşırıqları yerinə yetirmək üçün istifadə edilən silahdır. Nüvə deyil ki, bu mina atanlar etibar qazanmış silahdır. Ermənilər də bundan xeyli zərər görüblər, itkiləri olub. İndi stəkanda fırtına yaratmağa çalışırlar. Amma hazırda ondan qat-qat güclü silahlar qərbdən Ukraynaya verilir. Odur ki, Rusiya Telegram kanalları erməni mənbələrinin boş və əsassız dezinformasiyalarına istinad edib özlərini yormasınlar. Yəni, erməni mənbələrinin yaydığı məlumatların heç bir real əsası yoxdur və açıq desək təxribat xarakterlidir.